Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Fransa Azərbaycanın dostu deyil, düşmənidir. Qətnamə qəbul olunandan sonra bir nəfərdən başqa riyakar, böhtan dolu qətnaməyə səs verdilər. Bu barədə deputat Fəzail Ağamalı Milli Məclisdəki çıxışında bildirib. Deputat əlavə edib ki, ortada dostluq olmadığı halda Azərbaycan-Fransa dostluq qrupu xüsusi bəyanatla çıxış edib öz fəaliyyətini dayandırmalıdır. O bildirib ki, eyni ilə Rusiya və İran da Azərbaycana qarşı məkirli siyasətini davam etdirir. Sülhməramlılar elə bir cəsarət sahibi deyirlər ki, Azərbaycana qarşı belə bir mövqeydən çıxış etsinlər deyən deputat bildirib ki, əslində onlar sülhməramlı deyil. Onlar erməniyanlı, erməniperəst qüvvələrdir. Biz heç bir tərəddüddə yol vermədən Laçın dəhlizində öz postlarımızı yaratmalı, gedib gələnləri yoxlamalıyıq. Elə dünən məlum oldu ki, İrandan 14 nəfər naməlum şəxs Laçın dəhlizindən Azərbaycan ərazilərinə daxil olub deyə Fəzail Ağamalı vurğulayıb. Fəzail Ağamalı İranın Azərbaycana qarşı düşmənçiliyinin davam edəcəyini qeyd edib. Səhər televiziyası ilə Azərbaycana qarşı təhqirlər yağdırılır. Təklif edirəm ki, Azərbaycanda müstəqil televiziya və radio açılsın. Biz də onlara tutarlı cavab verək deyə Fəzail Ağamalı bildirib. Qarabağda müvəqqəti məskunlaşmış Rusiyalı sülhməramlıların mandatına zidd addım ataraq 14 xarici ölkə vətəndaşının Azərbaycan ərazisində keçidinin təmin edilməsi barədə məlumat yayılıb. Qafqazinfo sözü gedən 14 nəfərin adlarını açıqlayıb. Biz tam əmin deyilik ki, indi açıqladığımız ad və soyadlar saxta deyil, amma istənilən halda 7 gün əvvəl Rusiyalı sülhməramlıların Xankəndinə buraxdıqları İran vətəndaşları Qarabağa məhz bu adlarla keçiblər. Qeyd olunub ki, məsələ ilə bağlı İran səfirliyinə edilən zənglər cavabsız qalıb. Xatırladaq ki, İran İslam Respublikasının vətəndaşları 34QA444 nömrə nişanlı Mercedes-Benz avtomobili ilə noyabrın 24-ü günorta saat 13:14 radələrində sülhməramlıların postunu keçərək Xankəndiyə gəlib və hazırda ortadılar. 14 nəfərdən 12-si İranın eyni bölgəsindən, ölkənin cənub-qərbindəki İzeh şəhərindən. İzehin daxil olduğu Xuzistan vilayətinin əhalisi arasında ermənilər çoxluq təşkil edir və burada əsas işlək dillər arasında erməni dili də var. Məlumata görə, İranlılar Rusiya sülhməramlılarının müvəqqəti nəzarəti altında olan ərazilərdə özünü çox rahat hiss edən qanunsuz terrorçu dəstələrə terror diversiya təlimləri keçmək və konkret diversiyalar hazırlamaq üçün göndərilib. Bundan başqa, onların Qarabağda qalmış terrorçu dəstələrə İran istehsalı olan silah-sursatdan istifadə üçün təlim keçə biləcəyi də deyil, deyə Qafqazinfonun yaydığı məlumatda qeyd olunub. Fransanın canfəşanlığının səbəbi görbəgör olmuş Minsk qrupunun fəaliyyətini yenidən bərpa edərək Ermənistan vasitəsilə bölgədə qalmaq istəyidir. Xoruzu milli simvol kimi qəbul edənlər bilməlidir ki, sabahın açılmasında xoruzun banlaması ilə bağlılıq yoxdur. Bu sözləri Milli Məclisin komitə sədri Musa Quliyev parlamentin dekabrın 2-sində keçirilən plenar iclasında deyib. O, bildirib ki, Macron hökumətinin siyasi əxlaqa sığmayan davranışlarının digər səbəbi gələn il Fransada keçiriləcək seçkilərlə bağlıdır. Macron və Macronoidlər bu qətnamə ilə erməni lobbisindən seçki kampaniyasında maliyyə dəstəyi adı altında aldıqları çirkli pulları və seçkilər zamanı aldıqları erməni elektoratın səslərinin əvəzini verməyə çalışırlar. Fransaya adekvat, biraz da artıq cavab verməliyik. Bu cavablar Azərbaycan hökuməti, dövləti, parlamenti və ictimaiyyəti tərəfindən verilir və hədəfə çatmaqdadır. Biz qalib xalq və güclü dövlətik deyə Musa Quliyev vurğulayıb. Ermənistan parlamenti müxalifətin Azərbaycan Milli Məclisinə ünvanladığı bəyanatı qəbul etməyib. Erməni kütləvi informasiya vasitələrində verilən məlumata görə, müxalif Hayastan fraksiyasının təşəbbüsü ilə hazırlanan sənəd layihəsini səs vermədə iştirak edən 97 deputatdan cəmi 29 nəfər dəstəkləyib. Digərləri isə bir tərəf qalıb. Səs vermədən əvvəl iqtidar və müxalifət arasında 3 saatlıq danışıqlar prosesi baş tutub və gərgin müzakirələr aparılıb. Bəyanatın mətnində olan Dağlıq Qarabağ Respublikası, Artsax Respublikası Dağlıq Qarabağın öz müqəddəratını təyin etmə hüququ və bir sıra başqa ifadələr hakim fraksiyanın xoşuna gəlməyib. Qeyd edək ki, bugün Ermənistan parlamentinin növbədən kənar iclası çağırılıb. İclasda müxalif Hayastan blokunun təklifi ilə noyabrın əvvəllərində Azərbaycan parlamentinin qəbul etdiyi sənədə cavab olaraq bəyanatın qəbul edilməsi təklif olunub.
Rusiyanın Primorsk diyarında MiG-31 qırıcı təyyarəsi qəzaya uğrayıb. Bu barədə ölkənin Fövqəladə Hallar Xidməti məlumat yayıb. MiG-31 havaya qalxandan dərhal sonra qəzaya uğrayıb. O, Alekseyevka kəndi yaxınlığındakı meşədə qəzaya uğrayıb. Ekipaj katapult edib. Pilotların vəziyyəti araşdırılır. İlkin məlumata görə tələfat və dağıntı yoxdur deyə Fövqəladə Hallar Xidmətindən bildirilib. Hadisə ilə bağlı məlumatı Şərq Hərbi Dairəsinin mətbuat xidməti də təsdiq edib. İran İnqilabı Keşikçiləri Korpusunun keçmiş komandirlərindən biri olan General Məhəmməd Bağır Bəxtiyar İranın təhlükəsizlik qüvvələri tərəfindən saxlanılıb. Bu barədə Al Arabiya məlumat yayıb. Məlumata görə general saxlanılmazdan əvvəl təhlükəsizlik qüvvələri onun evinə basqın edib və şəxsi əşyalarına müsadirə edib. Bildirilir ki, o daha əvvəl audiofayl yayaraq İslam Respublikası hökumətini Məhsa Əmininin ölümünün əsl səbəblərini gizlətməkdə ittiham edib. Onun sözlərinə görə məhkəmə tibb ekspertizasının etibarlı mənbələri 22 yaşlı Əmininin ölümünə kəllə sümüyünün zədələnməsi diaqnozunu qoyublar. İran rəsmilərini ambisiyalı və şəxsiyyətsiz adlandıran keçmiş Sepah komandiri deyib ki, əgər sağlam düşüncə bu hadisəyə görə məsuliyyəti öz üzərinə götürüb üzr istəsəydi, hökumət daha az acınacaqlı nəticələrlə qarşılaşa bilərdi. Artıq xalqın əsas hədəfi rəhbəridir. Şuarlar birbaşa ona qarşı yönəlib. Bunu başa düşün ki, xalq artıq sizi istəmir deyə Sepah generalı vurğulayıb. Ukraynanın Çexiyanın Brno şəhərindəki konsulluğuna şübhəli bağlama göndərilib və bu səbəbdən də konsulluğun əməkdaşları təcili təxliyə olunub. Bunu yerli polis idarəsindən bildiriblər. Qeyd olunub ki, Brno şəhərindəki konsulluqdan 6 nəfər təxliyə olunub. Bina, ətrafı və yaxınlıqdakı uşaq bağçası boşaldılıb. Xatırladaq ki, noyabrın 30-da Ukraynanın Madriddəki səfirliyində partlayış baş verib. Nəticədə təhlükəsizlik əməkdaşı yüngül xəsarət alıb. Partlayıcı qurğu Ukraynanın İspaniyadakı səfiri Sergey Pagarelsevə ünvanlanmış məktubda olub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 3-də Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə yağış yağacağı gözlənilir. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-7, gündüz 7-9 dərəcə, Bakıda gecə 5-7, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunundan 774 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimal olunur. Ara bir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6, gündüz 6-9 dərəcə, dağlarda gecə 3-8 dərəcə, şaxta gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.